Selamun aleyküm. Hardayam? Hökmə Qob yolundayım. Gelmişim Sevdən'e. Ağbazara yaxın. İbrahim Akit'e gedən yolda. Yoldan 20 metre mesafede 5 otaqlı 2 mertəbə ev çəkməyə. Yani həyəti görürsünüz de. Geçen güllü çiçəkli. 2 mertəbə evdir. 2 ailə için nəzərdə tutulub. Aşağıda da kukunası, hamam sanuzeli var. Yuxarıda da var. Yani geldi. Bura birinci mertəbəmizdir. Burada bir dənə zalımız var. İndi bunlar yataq otağı kimi istifadə edilir, amma əslində zaldır. Bütün otaqların kombi radiatoru var. Pəncərələrin qabağı raşotkadır. Buradan gəldi hamam, birinci mərtəbənin hamam sanuzeldir. Bu da təmirlidir. Təmirlidir. Burada bir dənə balaca əldamımız var. Artıq nə isə olsa qoya bilərsiniz içərisinə. Burada da bir dənə kuknamız var. Kukuna da normal ölçüləri. Kukuna mebel evin içerisinde kalır. Qaz aspiratoru. Bunlar hamısı kalır. Kombi de kalır. Yani isteyen olsa bütün eşyalar da vermək olar. Yani pula əlavə ödəniş olacaq. Burada bir tane detski otağımızdır. Yani ölçülər normaldır. Yani bir ailə burada, ikinci ailə de yuxarıda yaşaya bilər. Qiyməti de münasibdir. Yerine göre mərkəzi kanalizasiyası, suyu, qazı, işığı hamısı var. Kötükləri var. Baxaq, ikinci mərtəbə ilə tanış olaq. Kutqası da var. Yani, nə var deyilim? İki tərəfləri. Yuxarıda da koridor sistemlidir. Aşağı kimi. Bura gəldi. Burada da bir dənə kuknamız var. Bir dənə burada kuknamız var. İstəyə uyğun bütün əşyalar da saxlanıla bilər. Buradan gəldi. Burada bir dənə zalımızdır. Bunun ölçüləri normaldır. Bunun da kombi radiatorları yerindədir. Yuxarı gəldi. Burada da bir dənə tamam sanuzelimizdir. Bu da aksesuarlar tam qoşulub. Yaşayışa tam yararlıdır. Yəni al, köç, yaşa. Heç nə əlavə xərc tələb olunmur. Yani burada da var. Pəncərələrin qabağı boşdur. Burada bir yataq otağıdır. Qiymətini deyirəm. Qiyməti 58.500 manatdır. Düzü də indirim olunacaq. İstəyə uyğun bütün əşyalar da qala bilər. Burada bir dənə yataq otağımızdır. Qiymətinə görə çox yaxşıdır. Yerləşmə yerinə görə lap yaxşıdır. Yaxınlaş, kömək eləyək. Al, sağ ol.